gözümüzden koymur. Yüzünü yaşatsak bile yorulmur, doymur. Hayatta hiç soruşmur, ay Zülfiye Hanım kimin işi tarazdı? Yaşamak isteyirik, hayf vaxtımız azdı. Bu güzel sənətkarın təqdimata ihtiyacı yoktur. Deyilər insanı tanıdıqca onu kəşf edirsən. Arif FM təqdim edir. Özüm üçün Aşıq Zülfiyanı kəşf edirəm. Çox sağ ol. Bir alqış səslənsin və alır sazı görək nə deyəcək. Toydan toya da Aşıq Zülfiye çox sözlər deyəcək. Hər birini çox təəccübləndirəcək. Mən də deyirəm ki, bugün doğrudan da gözəl gündür. Bugün hər kəs sevinir. Bütün qohum-əqrabalar sevinir. Bütün qonşular sevinir. Bütün Sumqayıt əhli sevinir və eyni zamanda ən çox sevinir bəy atası, sevinir bəy anası. Yaxınıbdır əllərə bu toyun əlvan xınası. Qoy gəlsin oynamağa, oğlan dəsi, qız dəsi, çalaq qara zurnada, rəhanı döndərməsi. Thank you.